SSR dövründən fərqli olaraq bu dəfə biz Ermənistanda təşkilatlanacağıq. Ermənistan parlamentində seçkilərdə iştirak edəcəyik. Bu parlamentdə Türk fraksiyası qurulacaq. Bu sözləri Qlobal İnfo Azı açıqlamasında tədqiqatçı alim Yasəmən Qaraqoyunlu deyib. Tədqiqatçı Qərbi Azərbaycanlıların Ermənistanın siyasi və ictimai həyatında aktiv rol oynamalı olduqlarını qeyd edib. Ermənistan hökumətində prioritet əsaslarla iştirak etməli, dövlətin idarə edilməsində, quruculuğunda, hətta Ermənistanda prezident seçkilərinə oranın vətəndaşı kimi qatılmalıyıq. Yəni, bəli, ermənilərlə bərabər yaşaya bilərik. Lakin Ermənistana qayıdıb, orada yaşadıqda təhlükəsizliyimizə təminat verəcək bir neçə qarantor dövlət olmalıdır. Fikrimcə, Ermənistan vətəndaşı olan azərbaycanlılar Ermənistana qayıtdıqdan sonra onların təhlükəsizliyinin qorunması üçün sülh müqaviləsi imzalanarkən Türkiyə, Azərbaycan və Ermənistan arasında həm də bu müqavilə bağlanılmalıdır ki, Türkiyə və Azərbaycan Ermənistandakı azərbaycanlıların təhlükəsizliyinin qarantor dövlətləri olmalıdır. Bu şəkildə biz ora qayıda ermənilərlə bərabər yaşaya bilərik deyə Yasəmən Qaraqoyunlu bildirib. Statın sonu. Mətni səsləndirdi Zahir Akif qızı. Əziz izləyicilər, xəbərlərdən məlumat almaq üçün kanalımıza abunə ola bilərsiniz.